ifade istediği var. Ben küle yazır. Küleğin məqsədi gülü bülbülün karşısında alçaltmaq edir. Küley öz gücünə, qüvvəsinə, həddindən artıq inanırmış. O əsəndə aləmi tozanaq bürüyər. Bütün canlılar onun karşısında əylərmiş. Yalnız zərif, gözəl əsirli gül küləyin azğınlığına, yetixanalığına tabi olmurdur. Külək gülün ona tabi olmadığını görüb, daha da qəzəblənərmiş. Elə bu vaxt, bülbül sevgilisi gülün görüşünə gelirdi. Küləyin qəzəbi yerə görə sığmırdı. Zərif oklardan tutmuş, kül gövdəli ağaclara qədər, hamı ona baş əyirdi. Gülü isə əyirmirmiş. Ay bülbül sevdalı, sehirli çiçek, bu doğma bu aziz dağlara bezer. Ne vaxtı biz senden ayrı düşmüştük, gel indi kol kola cenneti gezer. Ne vaxtı biz senden ayrı düşmüştük, gel indi kol kola Şuşanı gezer. Sözümün qüdrəti çatmaz, Tanrının səbri var, haqqı unutmaz. Bu vətən bağında, ay xarı bülbül.